Əsnəmaşaçılar paytaxtda məcburi köçkünlər üçün əmək yarmarkası keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsini ilə birgə keçirdiyi yarmarkada minə yaxın müxtəlif iş yerləri təklif edilib. Qaradağda yerləşən Qobu Park 2 yaşayış kompleksində keçirilən yarmarkada məcburi köçkünlərə 54 müəssisədən 644 vakant iş yeri təqdim olundu. Yəni, avtomobildir, boru montaj. İndi boru gəmi qayırma zavodunda qabil elədilər, inşallah, çağıracaqlar. Neft kimi institutu qutarmışam, müraciət elədim, qəbul elədilər, yazdılar, indi vaxt olanda mən dəvət eləyəcəklər. İşsiz və iş axtaran məcburi köçkünlərə peşə bacarıqları, əmək vərdişləri və seçimlərinə uyğun iş təklif edən müəssisələr arasında özəl sektoru təmsil edənlər üstünlük təşkil edirdi. Hal-hazırda 3 vəzifə üzrə 6-dan çox vakansiyayla iştirak edirik. Əmək yarmarkasındakı proqramçılar, informasiya texnologiyası mütəxəssisləri işə cəlb etməkdə maraqlıyıq. Dövlət Məşğulluq Xidmətinin rəis müavini Şahbaz Xələfovun sözlərinə görə yarmarkada iş üçün müraciət edənlərin sayı qaneedici deyil. Çünki bir nisbətən yol uzaqlığı var. Ona görə də biz burada bu tikinti şirkətinin özündə bu gün dəvət eləmişik buradadır. 600 iş yeri gətirmişik. Bura biz müraciət edənlər görürsüz ki, nisbətdə çox azdır. Təbii ki, nəzərə alacağıq gələcək üçündəki buralarda da yeni iş yerlərinin yaranmasına nail olaq. İndi biz burada sosial iş yerləri təşkil eləyəcəyik bu yaxınlarda. Lap uzağa gedə bilməyənlər, iş bacarmayanları burada işlə təmin eləyək. Yarmarka, işsiz və iş axtaran məcburi köçkünlərin əmək bazarına çıxışının dəstəklənməsi, onların məşğulluğunun təmin edilməsi məqsədi daşıyır. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə birgə yarmarkalar keçirilir. Hal-hazırda olduğumuz bu yarmarka artıq sayca 4-cü əmək yarmarkasıdır. Və onu da qeyd edeyim ki, bu 4 yarmarkada təxminən 3000-ə yaxın vakant yer təklif olunubdur məcburi köçkünlərə. Bugünkü əmək yarmarkası axşama qədər davam edəcək. Qeyd edək ki, Qobu Park 2 yaşayış kompleksinin açılışı bu il, oktyabrın 8-də olub. Hazırda 1-ci və 2-ci kompleksdə ümumilikdə 11000-dən çox məcburi köçkün yaşayır. İlahə Məmmədova, Manaf Əzizli, ARB Xəbər.